Gözəl evin təqdimatına gəlmişik. Ev yerləşir Binə Salxozda İmam Həsən Məscid küçəsindən yuxarı Fazlı Plaza Şadlıq Sarayına yaxındasın. Bir həyətində sanıcı sanitar qurşağı, podvala girişi oradandır. 6 daş kürsülüdür. Daxil olan evin içinə. Tanış belə koridor sistemlidir. Bir dənə mətbəxidir. Mətbəxli, alçıpan vurulub, pulu vurulub, malyaşı görülüb. Bu bir dənə yataq otağı. Sanıcı sanitar qurşağı. Bax, burada da bir dənə yataq otağı. Burada da qonaq otağı dostlar. Elektrik işləri görülüb, patolog vurulub, pul vurulub, mallar işi görülüb. Burada iki tərəfli yoldur. Burada da həyəti var. Ağaclar əkilib. Dostlar, evin qiyməti 42 min manata deyilir. Real olsa endirim olacaq. Allah alana da xeyir versin, satana da xeyir versin. Sağ olun.